fiziki və ya xəstəlikdən doğan qüsurlar nəzərsində həyat fəaliyyəti məhdudlaşan, sosial yardıma və müdafiəyə ehtiyac olan şəxs, əlilliyi olan şəxs sayılır. Şəxsin həyat fəaliyyətinin məhdudlaşması onun özünə xidmət, hərəkət, səmtlənmək, ünsiyyət, öz davranışına nəzarət, habelə əmək fəaliyyəti ilə məşğul olmaq qabiliyyətini və ya imkanını tamamilə və ya qismən itirməsində təzahür edir. Əlillik hansı müddətlərə müəyyən olunur? İkinci və üçüncü dərəcə əlillik 5 il müddətinə müəyyən edilir. İkinci dərəcə əlillik fasiləsiz olaraq 10 il, üçüncü dərəcə əlillik fasiləsiz olaraq 15 il təyin olunduğu halda əlillik müddətsiz müəyyən edilir. Əlillik dərəcəsindən asılı olmayaraq qanunla müəyyən edilmiş yaşa görə əmək pensiyası və yaxud sosial müavinət alma hüququ verən yaş həddinə çatan şəxslərə əlillik müddətsiz təyin edilir. Birinci dərəcə əlillik və tibbi göstəriş olan xüsusi hallarda ikinci və üçüncü dərəcə əlillik müddətsiz müəyyən edilir. Əlilliyin qiymətləndirilməsi zamanı göndərişin verilmə qaydası, göndəriş verilməsi üçün şəxs və ya müalicə həkim tibbi müəssisələrin həkim məsləhət komissiyasına müraciət edir. Komissiya göndəriş üçün müraciətdən 7 iş günündən gec olmayaraq şəxsin tibbi müayinələrini, o cümlədən xəstəlik tarixlərindən çıxarışları toplayır və müalicənin nəticələrini araşdırır. Diaqnozun dəqiqləşdirilməsi məqsədilə şəxs ixtisaslaşdırılmış tibb müəssisəsinə göndərildikdə bu müddət əlavə olaraq 13 günü artırılır. Komissiyaya göndəriş verilməsi və ya verilməsindən imtina barədə qərarı araşdırma bitdikdən sonra 3 iş günü müddətindən gec olmayaraq qəbul edir. Qərar protokolla rəsmiləşdirilir. Protokol komissiyanın sədri və üzvləri tərəfindən imzalanır və möhürlə təsdiq edilir. Şəxsin sağlamlıq vəziyyəti ilə bağlı komissiyaya getmə imkanı olmadıqda o komissiya tərəfindən olduğu yerdə müayinə edilir və göndərişdə bu barədə qeyd aparmaqla qərar qəbul edilir. Qəbul edilmiş qərar əsasında şəxsin fərdi identifikasiya nömrəsi, onun sağlamlıq vəziyyətini əks etdirən müayinələrin nəticələri, mütəxəssislərin ətraflı obyektiv məlumatları, aparılmış müalicə tədbirləri və onların səmərəliliyi, xəstəliyin inkişaf proqnozu, xəstəliklərin beynəlxalq təsnifatına uyğun olaraq əsas diaqnoz, yaraşıq xəstəliklər, ağırlaşmalar və əlilliyin müəyyən edilməsinə əsas verən səbəblər göstərməklə komissiya tərəfindən həmin gün göndəriş tərtib edilir. Tərtib edilmiş göndəriş dərhal komissiyanın sədri və üzvləri tərəfindən gücləndirilmiş elektron imza ilə üzərində xüsusi təkrarlanmayan nömrəsi olan elektron sənəd formasında tibbi sosial ekspertiza müayinəsinə göndərişlərin reyestrinə daxil edilir və şəxsə bu barədə yazılı və ya elektron qaydada məlumat verilir.